Demokratiya adı altında gizlənən qorxunç əməllər. İndi dünyada baş verənlər heç bir məntiqə sığmır. Bəzi böyük dövlətlərin öz məqsədləri naminə siyasi çevrilişləri, anarxiyanı, separatçılığı maliyyələşdirməsi onsuz da durumu ağır olan dünyanı daha da xaosa sürüklüyür. Hazırda dünya o qədər dəyişib ki, indi beynəlxalq aləmdə baş verənlər heç də sadə məntiqlə izaha gəlmir. Bəzən kimin terrorçu, kimin azadlıq müzahidi, kimin əsl demokratiya, kimlərinsə xaos tərəfdarı olduğunu, kimin işğalçı, kimlərinsə işğala məruz qaldığını ayırd etmək elə də asan olmur. Hibrid müharibələr dövrünə qədəm qoyan hazırki dünyada bəzən böyük-böyük dövlətlər bir anın içindəcə siyasi çevrilişlər xaos, anarxiya girdabına çevrilir və bir güllə, bir mərmi belə atılmadan işğala məruz qalır, ənənəvi siyasi kursunu belə diametral şəkildə dəyişə bilir. Bəs bütün bunlar necə baş verir? Və bu səssiz müharibənin gözə görünməyən əsgərləri kimlərdir? Qərbdə, əsasən də Birləşmiş Ştatlarda indi klassik müharibəyə deyil, hibrid savaşlara, yumşaq gücə daha çox üstünlük verilir. Odur ki, Amerikanın ölkələrin qeyri-hökumət təşkilatlarına, güya demokratiyanın inkişafına grant adı ilə ayırdığı dollarların həcmi də getdikcə artır. Məsələn, indiyə kimi Amerikanın NED, yəni demokratiyanın inkişafına dəstək fondunun xətti ilə Misirdə siyasi prosesləri nəzarətə götürmək üçün oradakı qeytələrə 40 milyon dollar vəsait ayrılmışdı. Neftlə zəngin Venezuela'da Chavez və Maduro'nun devrilməsinə isə 5 milyona yaxın vəsait xərclənib. Amerikanın həmin net təşkilatı Nikaragua prezidenti Ortega'nın hakimiyyətinə son qoymaqdan ötürü 2 milyon, sonradan isə hətta onun öldürülməsi üçün 5 milyon dollara qədər vəsait ayırmışdı. Eləcə də dırnaqarası Ərəb baharları. Keçmiş Sovet Respublikalarındakı rəngli inqilablar da Amerikalıların qalın pul qabları hesabına maliyyələşmişdi. Elə net kimi təşkilatların və Soros fondunun və digərlərin bir çoxlarının timsalında ki, həmin təşkilatlar o xalqlara yalnız və yalnız bəla verir, qeyri-sabitlik, xaotik vəziyyət, dövlətləri özlərindən daha çox asılı vəziyyətə salır. Şərqi, Cənub-Şərqi Asiya ölkələrindən tutmuş Latin Amerikasına kimi bütün ölkələrdə biz onun şahidi olduq ki, qeyri-sabitlik surətləndi, ölkələr daha çox ABŞ-dan asılı oldular və eyni zamanda həmin ölkələrin təbii sərvətlərinin daha çox hissəsi qərb davələrindəki qrupların cibinə getdi. Xatırladaq ki, Amerikalılar təkcə bu cür qondarma inqilablar istehsal etmirlər. Yeri gələndə hətta separatizmi də sifariş edə bilirlər. Məsələn, Tibetin Çindən ayrılmasına 600 min, daha sonra 1 milyon dollar, eləcə də Hong Kongun müstəqilliyi hərəkatının fəaliyyətinə 10 milyon dollar sərf etmişdilər. 2019-cu ildə burada baş verən etiraz aksiyaları isə Birləşmiş Ştatlara ayrıca 640 min dollara başa gəlmişdi. Görür, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Lynn Tracy'nin erməni revanşistlərini ümidləndirən Birləşmiş Ştatlar Qarabağ əhalisinin öz gələcəyini müəyyən etmək hüquqlarını tanır açıqlaması da Ağ Evin bu cür ənənəvi separatizm sevgisindən xəbər verir. Budur, bütün bunlar Amerikalıların əslində hansı demokratiyadan, hansı insan haqlarından yana olduğunu açıq-aşkar göstərmirmi? Ağ Ev bu cür siyasi manipulyasiyalarla, ölkələrin daxili sosial problemlərindən yararlanaraq, idarə olunan xaoslarla yerli hökumətlərə təzyiqlər edir, onlar qarşısında Amerikanın tələblərini belə qoymaqdan çəkinmir. İndi QHT-lər Amerikalıların əlində yeni əslin ən qorxunc və dağıdıcı silahı kimi istifadə olunmaqdadır. Geri gəlmişkən xatırladaq ki, NET təşkilatının Azərbaycanla da bağlı dırnaqarası planları var. Təbii ki, Qarabağ müharibəsindən sonra Azərbaycanın Güney Qafqazda, eləcə də bütün dünyada mövqeylərini gücləndirməsi, bölgədə yeni Bakı-Ankara güc mərkəzinin formalaşması görünür okeanın o tayındakıların heç də ürəyindən deyil. Odur ki, ölkəmizdə siyasi həmrəyliyi, sabitliyi pozmaq, diqqəti əsas məsələdən yayındırmaq üçün yenidən hədəfdəyik. Kongres bu il üçün NED vasitəsilə Azərbaycana da vəsait ayrılmasına qərar verib. Məlumatlara görə ölkəmiz üçün nəzərdə tutulan pullar Tiflisdə nağdlaşdırılaraq Bakıdakı bəzi qruplara dağıdılacaq. Azərbaycanda intellektual və yaradıcı gəncliyi hədəfləyən təşkilat bu pullarla əsasən yeni inqilabi baza formalaşdırmağı, milli dəyərlərimizə zidd olan zərərli meyillərin təbliğini planlaşdırır. Milli Demokratiya Fondunun hal-hazırki rəhbəri özü də belə deyək, cinsi azlıq olmaqla və əvvəllər Amerikan xüsusi xidmət orqanlarında çalışıbdır və Azərbaycanda belə deyək, hal-hazırda müxtəlif liberal, neoliberal ideologiyaları, anarxist ideologiyaları
cinsi azlıqlar ideologiyalarını güclü təbliğ etməyə istiqamətlənir. Sonda yekun olaraq xatırladaq ki, hazırda parçala və hökm sür prinsipi ilə davranan başda Amerika olmaqla Qərb dünyası sözdə demokratiya və insan haqları adlı yeni, daha dağıdıcı silahlarla müharibə aparmaqdadır. Bir güllə, bir mərmi belə atılmayan bu müharibələrin səsi isə çox-çox sonralar çıxır. Vüqar Bektaş, Aygün Rəsulzadə, ATV Xəbər.